Salam, toplu halqenlərin müqayisəli xassələrinə baxaq. Hansı maddə adi şəraitdə maye haldadır? Biz belə yazaq, bir-bir. Flor qaz halındadır. Brom maye halındadır. Xlor qaz halındadır. Oksigen qaz, yod isə adi şəraitdə bərk haldadır. Cavab olacaq B variantı. İkinci sual, hansı maddə adi şəraitdə bərk haldadır? Flor, xlor, brom, yod istiqamətində. Bunlar ikisi qaz, brom maye, yod isə bərkdir. Və baxırıq ki, bərk alır, C variantı olacaq. 3-cü suala baxaq. Hansı turşu mövcud deyil? Biz bilirik ki, florun, florun oksigenli turşuları mövcud deyil. Cavab olacaq E variantı. 4-cü sual. Hansı turşu mövcud deyil? B variantı olacaq. Florun oksigenli turşusu mövcud deyil. 5-ci sual. Flordan yoda tərəf halogenlərin sıxlığı və elektron mənfiliyi necə dəyişir? Baxaq. Flor, xlor, brom, yod. Aşağı getdikcə sıxlıq artır. Çünki, e, deməli, molekul kütləsi artdığına görə sıxlıq da artır. Artır, artır. Deməli, sonra elektron mənfiliyi isə azalacaq. Çünki metallıq artdığına görə, radius artdığına görə avtomatik olaraq elektromagnitlik azalacaq. E, cavab olacaq E variantı. 6-cı suala baxaq. Flordan yoda tərəf halogenlərin yerinə yazaq: flor, xlor, brom, yod istiqamətində. Halogenlərin kimyəvi aktivliyi və atom radiusu. Atom radiusu artır, çünki e, qruplar üzrə aşağı getdikcə atom radiusu artır. Atom radiusu burdadır artır və sonra deyir kimyəvi aktivlik isə kimyəvi aktivlik isə e, azalacaq. Çünki fluor daha aktiv qeyri-metaldır, ən güclü oksidləşdiricidir və yalnız oksidləşdirici xassəsi göstərir. Onda cavab olacaq azalır. Çünki aşağı getdikcə azalacaq. Yəni A variantı. 7-ci sual. Hansı duz mövcud deyil? Deməli, florun əgər oksigenli turşusu mövcud deyilsə, oksigenli duzu da mövcud olmayacaq. Cavab olacaq C variantı. 8-ci sual. Hansı duz mövcud deyil? B variantı olacaq, çünki florun oksigenli nə turşusu, nə də duzu mövcud deyil. 9-cu sual. Hansı bərk maddə qara bənövşəyi rənglidir? Tibbdə dezinfeksiya məqsədi ilə istifadə olunur? Bu olacaq yod. Çünki yod e, spirtdə məhlulu Tibdə istifadə olunur və təbabətdə geniş yayılmışdır. 10-cu sual. Tibdə dezinfeksiya edici kimi hansı maddənin etil spirtində məhlulunda istifadə olunur? Bu da yod olacaq E variantı. 11-ci sual. Tibdə dezinfeksiya edici kimi yodun hansı həll edicidə məhlulundan istifadə olunur? Spirtdə, etil spirtində məhlulunda istifadə olunur, tanıdığımız aptekdən aldığımız yod deməli etil spirtində məhluludur. Yodun etil spirtində məhluludur, amma yod özü adi şəraitdə bərk haldadır. 12-ci sual. Sublimasiya prosesində nə dəyişmir? Sublimasiya prosesi bərk halın bərk halın maye hala keçmədən qaz halına keçməsidir. 1-ci fikrə baxaq. Molun həcmi dəyişəcək. Bərk haldan qaz halına keçəndə həcm artır. E, artır yazaq bura. Aqreqat halı dəyişəcək. Bərk haldan qaz halına keçir, dəyişəcək. Dəyişir. 3-cü fikrə baxaq. Molekullar arasındakı məsafə artacaq. Bərk halda daha sıx yerləşir, amma qaz halında isə molekullar arasındakı məsafə artacaq. Yəni e, belə deyək, həcmi artacaq bu da məsafə artır. Maddənin tərkibi isə elə ümumiyyətlə fiziki prosesdir. Fiziki proses baş verəndə heç bir kimyavi çevrilmə baş vermədiyinə görə maddənin tərkibi dəyişməyəcək. Elə cavab olacaq yalnız 4 A variantı. 13-cü suala baxaq. Sublimasiya prosesində nə dəyişir? Sublimasiya nə idi? Bərk haldan bərk haldan Maye hala keçmədən qaz halına keçməsi idi. Maddənin həzmi dəyişdi, artdı. Aqreqat halı dəyişdi, çünki bərk haldan qaz hala keçdi. Molekullar arasındakı məsafə dəyişdi, yəni artdı. Molekullar arasındakı məsafə artdı. Maddənin tərkibi isə dəyişmədi. Bizdən dəyişəni istəyir, 1, 2, 3 B variantı. 14-cü sual. Element flor. Florun maksimum ümiyyətlə Florun maksimum oksidləşmə dərəcəsi 0-dır. Yəni müsbət göstərmir flor. Ona görə maksimum 0, minimum isə -1 olacaq C variantı. 15. X üstəgəl H yod alınır. HX və jod2. O deməkdir ki, X yodu sıxışdırıb çıxarır. Yəni bu yottan güclü oksidləşdirici olan flor, xlor Brom, yod istiqamətində, e, deməli, bir-birini sıxışdırıb flor xloru sıxışdırıb çıxarır. Yodu isə hər üçü sıxışdırıb çıxara bilər. Yəni ki, mən həm fluoru, həm xloru, həm bromu götürə bilərəm. Cavab olacaq e, deməli e, B variantı, x-ın yerinə xlor 2 olacaq. 16-cı suala baxaq. Burda da yenə yodu, həm flor2, həm xlor2, həm də brom2 sıxışdırıb çıxara biləcək. Cavab olacaq B variantı brom. 17-ci sual. X2 qazdır. Ya ya flor2-dir, ya xlor2-dir, ya da <coughs> halogendir deyə, başqa məsəl O2-ni yazmıram, H2-ni yazmıram, çünki halogendir deyir. Boğucudur, florda ola bilər, xlorda ola bilər. Burda variantda xloru verib, cavab olacaq C variantı. 18x2 adi şəraitdə bərkdir. Deməli, yalnız bir maddədir ki, 2 atomlu bərk halda yod 2-dir. Qara bənövşəyi rəngdədir, halogendir, bütün fikirlər uyğundur. X hansı element ola bilər? Yod, E variantı. 19-cu suala baxaq. H flor, H xlor, H brom, H yod istiqamətində. Mhm. Ə maddələrin maddələrdə rabitənin polarlığı və turşuluq xassələri soldan sağa necə dəyişir? Biz bilirik ki, ə, deməli, burada ə, belə yazaq, rabitə üzrə yazaq. H flor, H xlor, H brom, H yod. Fikir verin, rabitə nə qədər kiçik olarsa, o qədər polar olar. Yəni ən polar maddə. İndi baxaq görək, ən polyar maddədirsə, onda aşağı getdikcə polyarlıq azalacaq. Polyarlıq azalır, azalır, azalır. Və biz bilirik ki, turşuluq nədir? Bəs turşuluğa baxaq. Turşuluq odur ki, hidrogeni nə qədər nə qədər e, asan, asan verirsə, verirsə, qoparırsa, yəni hidrogen nə qədər asan qopursa, Nə qədər asan qopursa, qopursa, onun turşuluğu yüksək olur. Yəni belə çıxır ki, H florda hidrogen çox çətin qopur. Çətin qopur. Onda belə çıxır ki, ən az turşuluq olan H flor olacaq. Aşağı getdikcə turşuluq artır. Onda turşuluq artırılı götürsək, cavab olacaq D variantı. 20-ci sual. Halogenlər üçün hansı ifadə doğru deyil? Halogenləri yazaq: fluor, xlor, brom, iyod. Atomların xarici energetik səviyyəsində 7 elektron var. Bəli. ns2 np5 ə, ümumi konfiqurasiya quruluşuna malikdirlər. Bu düzgündür. Molekulları 2 atomdan ibarətdir. Düzgündür. 2 atomdan ibarətdir. Atom radiusları kiçildikcə oksidləşdiricilik qabiliyyəti artır, düzgündür. Bu aşağı getdikcə atom radiusu böyüyür və oksidləşdiriciliyi azalır. Onda yuxarı getdikcə atom radiusu kiçilirsə, kiçilirsə oksidləşdiriciliyi artıq böyüyəcək. Bu da düzgündür. Atom radiusları artdıqca elektron mənfiliyi artır, bu səhvdir. Çünki radius artdıqca əksinə reduksiyidiciliyi artır. Ona görə elektromagnitliyi artır bu səhvdir. Sərbəz halda təbiətdə rast gəlinmirlər, düzgündür çünki aktiv qeyri-metallardır, birləşmələrin tərkibində olurlar, bu da düzgündür. Cavab olacaq D variantı. 21-ci sual. Hansı ifadələr bütün halogenlər üçün doğru deyil? Fluor, xlor, brom, yod, yəni dördü içində doğru O demə bütün halogenlər üçün doğru olmamalıdır. Metallarla uçucu birləşmələr əmələ gətirirlər. Məsələn, natrium flor, natrium xlor, natrium brom, natrium yod. Bunların dördü də bərkdir. Yəni uçucu birləşmə əmələ gətirirlər səhv ifadədir. Əksinə uçucu olmayan birləşmə əmələ gətirirlər. 7-ci qrupun əlavə yarımqrupunda yerləşirlər, əlavə yox, əsas yarımqrupunda yerləşirlər, yəni 7-ci A yarımqrupunda yerləşirlər. Bu da səhvdir. Təbiətdə yalnız birləşmə şəklində tapılır. Bu düzgündür, çünki aktiv qeyri-metal olduqlarına görə birləşmələr şəklində tapılır, sərbəst şəkildə tapılmır. Bu düzgündür. Cavab olacaq 1, 2, E variantı. 22. Bütün halogenlər üçün hansı ifadələr doğrudur? Baxırıq, bütün halogenləri yazaq. Flor, xlor, brom, yod. Molekulları iki atomludur, düzgündür. Molekulları iki atomludur. Nüvələrin yükü artdıqca hidrogenli birləşmələrin davamlılığı artır, sərtdir. Nüvələrin yükü artdıqca yazaq. H flor, bax belə yazıram. H flor, H xlor, H brom, H yod. Fikir verin. Rabitə uzunluğu artır, avtomatik olaraq davamlılıq azalır. Amma burada yazır ki, birləşmələrin davamlılığı artır səhvdir. Qələvi metallarla duz əmələ gətirirlər, düzgündür. Natrium üstəgəl xlor 2 alınır natrium xlor. Düz natrium xlorun alınma məhsulu deyil, çünki natrium xlor təbiətə tapılır. Deməli, qələvi metallarla duz əmələ gətirirlər, bu da düzgündür. Doğrudur 1, 3A variantı. 23-cü suala baxaq. Hansı ifadələr bütün halogenlər üçün doğrudur? Yazaq halogenlərə flor, xlor, brom, yod. E, molekullarında cütləşməmiş elektronlar var. Molekul deyəndə florici, xlorici, bromici, yodici olur. Məsələn götürək floru. Flor e, tək elektronu 2 e, flor tək elektronu birləşib flor2 molekulunu əmələ gətirirlər. Ona görə fikir versək, burada cüt tək e, elektron yoxdur, yəni cütləşməmiş elektron yoxdur. Onda bu səhvdir. Oksigenlə reaksiya daxil olmurlar. Flor, xlor, e, brom, iyod, on, jon, jon, jons, yəni ki, flor oksigen azot, xlor, brom, karbon oksigen azot, iyod isə karbon oksigen azotla bərabər kükürdlə də reaksiya daxil olmur. Onda bu səhvdir. Hidrogenlə üçuzu birləşməmələ gətirirlər, düzgündür bu cavab olacaq, doğrunu soruşur yalnız 3a variantı. 24-cü suala baxaq. Hansı ifadələr bütün hallı günlər üçün doğrudur? 1. suda yaxşı həll olurlar, səhvdir. Yod suda yaxşı həll olmur, qalanları həll olur, bu səhvdir. Hidrogenlə reaksiya daxil olurlar, bu düzgündür. Bərz halda molekul kristal qəfəsəmələ gətirirlər, bu da düzgündür. Cavab olacaq, deməli, doğrudur 2, 3a variantı. 25-ci sual. Hansı ifadələr bütün halogenlər üçün doğrudur? Molekulları 2 atomlu və xətti quruluşludur. Bu düzgündür. Çünki yod 2-ni belə yazır. Flor 2-ni belə yazır, xətti quruluşludur. Kükürdlə reaksiya daxil olurlar. Üçü daxil olur, amma yod daxil olmadığına görə biz bunu bütün kimi götürməyəcəyik. Normal şəraitdə eyni aqreqat halındadır. Xeyr, flor, xlor qazdır. Brom mayedir. Yod isə bərkdir. Bu da səhvdir. Cavab olacaq yalnız 1 D variantı. 26-cı sual. Hansı maddələr normal şəraitdə qazdır, brom mayedir, fosfor bərkdir, xlor qazdır, flor qazdır, yod isə bərkdir. Cavab olacaq 3 4 E variantı. 27-ci suala baxaq. Hansı maddələr normal şəraitdə qazdır? Karbon qazı qazdır, H brom qazdır. Hə, bir də flor qazdır. Bunlar bərk haldadır. Cavab olacaq 1 2 5 D variantı. 28. Hansı maddələr normal şəraitdə qazdır? Kükürd bərkdir. Hxlor qazdır. NH3 qazdır. Xlor 2 qazdır. Karbon isə bərkdir. 2 3 4. 2 3 4 D variantı. 29. Hansı maddələr normal şəraitdə qazdır? NH3 qazdır. Deməli, kükürd bərkdir. Brom mayedir, xlor qazdır, C H4 qazdır. Etilen. Bizdən qaz istəyir 1, 4 və 5. 1, 4 və 5 C variantı. 30. Hansı maddələr normal şəraitdə qazdır? Bu mayedir brom, H xlor qazdır, C H8 qazdır, propandır, bizim işlətdiyimiz qaz balonuna aparıb doldururuq, qaz doldurma məntəqəsində. Yod bərkdir, H brom isə qazdır. Cavab olacaq 2 3 5 2 3 5 E variantı. 31. Hansı qaz adi şəraitdə suda yaxşı həll olur? Adi şəraitdə suda yaxşı həll olan deməli H bromdur, D variantı. Suda məhlulu turşu xassəsi göstərir, amma qaz halında turşu xassəsi göstərmir. 32-də də adi şəraitdə qaz halında H yoddur B variantı. 33. Hansı maddələr rəngə malikdir? Xlor iki sarımtıl yaşıl rənglidir, yaşılımtıl sarı rənglidir daha doğrusu. E, brom qırmızı qonur rənglidir, bu da rəngə malikdir. Yod da rəngə malikdir, tünd bənövşəyi rəngdədir. Oksigen rəngsiz, azot rəngsiz. 1 2 3 olacaq cavab D variantı. 34-cü suala baxaq. Hansı maddələr rəngə malikdir? Brom qırmızı qonurdur, qırmızı qonur. Hidrogen rəngsiz, rəngsiz. Flor ə, sarı rəngdədir. C2H6 rəngsiz, N2 rəngsiz. Cavab olacaq 1, 3, A variantı. 35. Hansı maddələr rəngə malikdir? NO2 qonur rəngdədir, qonur. NH3 rəngsiz, rəngsiz. Xlor iki sarı yaşımtılı, sarı yaşımtıl. Brom qırmızı qonur, qonur. Karbon qazu isə rəngsiz. Cavab olacaq rəngə malikdir 1, 3 və 4. 1, 3 və 4 C variantı. 36-cı sual hansı maddələr rəngsizdir? 1-ci rəngsizdir. Karbon qazu rəngsizdir sarı yaşımtıldır bu rəngə malikdir. NH3 rəngsizdir. Deməli brom isə rəngə malikdir, qırmızı qonur. 1 3 olacaq D variantı. 37-ci suala baxaq. Hansı qaz suda pis həll olur? HBr suda həll olur, turşu xassə göstərir. HCl-da, HF-da deməli burada qarışıq qaldı. Hidridə yaxşı həll olur formalin alınır, amma C2H4 ümumiyyətlə bütün karbohidrogenlər suda həll olmur, pis həll olur. Cavab olacaq D variantı. 38. Hansı qaz suda pis həll olur? Burada da oksigen olacaq C variantı, çünki amoniak suda yaxşı həll olur. Naşatır spirtə əmlə gətirir. Hx olur, HBr, HF florisə suda həll olub turşu xassəsi göstərir. 39. Hansı reaksiya gedir? Biz bilirik ki, Halogenlərin aktivliyisırasında flor2, xlor2, brom2, yod2 sırasında, brom yod sırasında yuxarıdakı aşağıdakıların çıxarır. Yəni flor həm xloru, həm bromu, həm yodu çıxarır. Xlor isə bromu və yodu çıxarır. Brom isə ancaq yodu çıxarır. Yod isə heç birini çıxara bilmir. Yəni bu xüsusiyyəti öyrənin. Ona görə xlor bromu çıxara biləcək. Bu gedir alınır natrium xlor üstəgəl brom 2. Sonra burada da H2O ilə gedir. H flor və oksigen çıxır. Burada flor xloru çıxarda bilir. Kalium flor üstəgəl xlor 2. Sonra burada da yod isə heç birini çıxara bilmir demişdik. Cavab olacaq B variantı reaksiya getmir. Burada da kalium xlor və yod 2 alınacaq. 40-cı sualda da hansı reaksiya gedir? yod bromu çıxarda bilmir, bu getmir. Flor bromu çıxarda bilir. Kalium flor üstəgəl brom 2. Bu gedəcək. Brom floru çıxara bilmir. Sonra brom da xloru, xlor da floru çıxara bilmir. 41-ci suala baxaq. Flor üçün hansı ifadə doğrudur? Flor 2. 7-ci qrupun əlavə yarım qrupunda yerləşir. 7-ci qrupun əsas yarım qrupunda yerləşir. Bu səhvdir. Sənayidə duzların suda məhlulunun elektrolizindən alınır. E, suda məhlul elektrolizində anodda flor ayrılmadığına görə e, ərintisindən alınır. Natrium flor alınacaq ərintidən natrium üstəgəl flor 2. Bu səhvdir. Oksigenli turşuları mövcuddur. Səhvdir, oksigenli turşuları yoxdur. P elementidir, düzgündür. Çünki flor də 9-cu element 27 e, bu 2-ni yazmıram 3 nöqtə qoyuram 2s2 2p5 fikir verin axırıncı təbəqədə və axırıncı elektronları p elektronları olduğuna görə p elementi olur. Birlişmələrdə mənfi 1 bir göstərir. Müsbət oksidləşmə dərəcəsi göstərə bilmir. 42-ci suala baxaq. Fluor üçün hansı ifadə doğru deyil? P elementidir, düzgündür. Birləşmələrdə mənfi bir oksidləşmə dərəcəsi göstərir, düzgündür. Sənayidə culların ərintisinin elektrolizindən alınır, düzgündür. Oksigenli turşuların mövzudur, səhvdir. 7-ci qrupun əsas yarımqrupunda, yəni A yarımqrupunda yerləşir. Bu da düzgün olacaq. Cavab D variantıdır. 43-cü suala baxaq. Hidrogen halogenidlərinin suda məhullarında turşuluq xassəsinin onların molar şiddətlərinə asılılığı. Biz bilirik ki, HF, HCl H, brom, H, iyot. Fikir verin. Rabitə uzunlaşır, polyarlıq azalır, polyarlıq azalır. Polyarlı azaldığına görə turşuluq artır bu istiqamətdə. Onda belə çıxır ki, molyar kütləsi artdıqca turşuluq da artıracaq. Olacaq A variantı. 44. Aşağıdakı məlumatlardan hansı halogenlərə aid deyil? Qüvvətli redüksiydicidlər səhvdir, qüvvətli oksidləşdiricidlər. Elə cavab olacaq A variantı. Hidrogenli birləşmələri uçucudur, düzgündür. Təbiətdə sərbəst halda yoxdurlar, düzgündür, çünki yüksək oksidləşdiricidirlər, yəni aktivdirlər. Reaksiya daxil olub birləşmələr şəklində təbiətdə rast gəlinir. Suda nisbətən az həllolurlar, düzgündür. Molekulları kaotonludur, düzgündür. Fluor, xlor, brom, yod. 45. Xlor və yod. Üçün hansı ifadə düzgün deyil? Hər ikisi hidrogenlə reaksiya daxil olur, düzgündür. H2 + xlor2 alınır H xlor, H2 + yod2 alınır H yod. Bu düzgündür. Səfləri götürəcəyik biz. Kükürdlə reaksiya daxil olurlar. Deməli kükürd reaksiya daxil olur, xlor yox, onda bu səhvdir kalium bromdan bromu çıxarır, kalium bromdan xlor çıxardır amma yod çıxartmır. Bu da səhvdir. Cavab olacaq 2 3 D variantı. 46-cı suala baxaq. Hansı oksidləşmə prosesi yalnız yalnız ərintinin deyir? Çünki məsələn burada A variantında xlor həm ərintinin, həm də ki, suda məhlulun elektrolizindən alına bilər, yalnız deyil. Bütün halogenlər demək olar ki, həm suda məhlulun, həm də arentinin elektrolizindən alınır. Məsələn, yazsaq ki, natrium xlor, suda məhlulu, bu həm xlora, həm broma, bu yox, bu ümumiyyətlə müsbət 5-dəndir. Həm xlora, həm broma, həm yoda aiddir. Məsələn, burada alınacaq katodda hidrogen, anodda xlor və sonra bir də maddə kimi natrium OH. Fikir verin, mənfidən sıfıra gəldi. Yəni bu bu və yod, brom yod hamısı həm suda məhlulunda, həm də elektrolizdə, ərintinin elektrolizində ə, bu belə deyək, ə, prosesi göstərir. Amma E variantında fluor yalnız və yalnız ərintinin Elektrolizində bu prosesi göstərir mənfidən sıfıra qədər. Biz yazsaq ki, natrium flor üstəgəl H2O ərintisinin e, suda məhlulun elektrolizi, onda biz bilirik ki, katodda hidrogen, anodda isə oksigenli turşular ilə flor varsa oksigen alınır. Bunu bilirik biz. Və burada da natrium flor elektroliz etmədən qalacaq məhlulda və su elektrolizə uğrayacaq. Ona görə cavab olacaq E variantı. 47-də də hansı oksidləşmə prosesi sulu məhlulun elektrolizi zamanı getmir? Burada da flor olacaq, A variantı. 48. Hansı reaksiya üzrə xloru laboratoriyada almollar? Burada aldılar manqan xlor 2, xlor 2 və H2O. Burdan da aldılar kalium xlor, xlor 2, H2O. Burada da kalium xlor, manqan xlor 2 Clor2 H2O burada da kalim xlor xrun xlor3 xloriki və H2O cavab olacaq B variantı. Burada ümumiyyətlə brom xloru sıxdırıb çıxara bilmir. 9-cu suala baxaq. Hansı ifadə doğru deyil? Flor, xlor, brom, yod istiqamətində oksidləşdiricilik xassəsi azalır, düzdür. Reduksiyədidicilik də artır bu istiqamətdə. H flor, H xlor, H brom, H yod istiqamətində turşuluq xassəsi artırır, düzgündür, çünki polarlıq azalır. Avtomatik hidrogeni vermə artdığına görə, hidrogeni nə qədər asan versə, o qədər turşuluq qabiliyyəti çoxdur deməkdir. Onda bu düzgündür. <flior> flor mənfi, xlor mənfi, brom mənfi, yod mənfi ion radiusu artır. E, bu da düzgündür, çünki aşağı getdikcə ionların radiusu artır. Bu da düzgündür. Flor - xlor - brom - yod - iyon radiusu azalır, bu səhvdir. <coughs> Flor 2, xlor 2, brom 2, yod 2 sıxlıq artır, bu da düzgündür. Çünki aşağı getdikcə molekul çəkləri artdığına görə sıxlığı da artır. Bu da düzgündür. Cavab olacaq D variantı. 50. Hansı ifadə doğrudur? deməli H flor H xlor H brom H yod istiqamətə turşuluq xassəsi azalır, səhvdir. Turşuluq xassəsi artır. Bu səhvdir. Bu istiqamətdə ion radiusu azalır. Bu da səhvdir. Artmalıdır aşağı getdikcə. Flor mənfi, xlor mənfi, brom mənfi, yod mənfi redüksiyaçılıq xassəsi artır. Bu da düzgündür. Bu düzgündür. Düzgünü soruşur bizdən C variantı. Bu istiqamətdə oksidləşdirici xassəsi azalmalıdır. Azalır. Bu da səhvdir. Burda bu istiqamətdə sıxlıq artmalıdır, bu da səhvdir. Deməli cavab olacaq C. 51. HXHYHZ sırası üzrə turşuluq xassəsi artırsa, onda əgər burda flor, xlor, yod veribsə, bromu verməyib, onda ən güclü H yod olacaq. Sonra H xlor olacaq, sonra H flor olacaq. Çünki biz demişdik ki, H flor H xlor, H brom, H yod istiqamətində turşuluq artır. Ona görə ən güclü Z yod olacaq. Y xlor olacaq. X isə flor olacaq. Cavab C variantı. 52. Burda da turşuluq xassəsi azalır. Onda burda da yenə eyni ionlar veriblər. H yod olacaq ən böyük turşuluq xassəsi. H xlor H xlor. Onda x yod olacaq. Sonra y xlor olacaq. Z isə flor olacaq. A variantı. 53-cü suala baxaq. Burada y flordu, düzgündür, sıxışdırıb çıxarır. Burada Z brom ola bilməz. Sonra bromu yod çıxarda bilməz. Bu da səhvdir. Və yodu ıı, xlor çıxarda bilər. Bu düzgündür. Cavab olacaq y və x, yəni xy B variantı. 54-də də yenə eyni ilə brom 2 yazıb ki, burada brom 2-dir. Səhvdir, ola bilməz. Brom xlor sıxşdırıb çıxara bilmir. Burada flor 2 ola bilər. Düzgündür. Floru heç bir e, halogen sıxşdırıb çıxara bilməz, amma deyir yoddur, səhvdir. Yodu isə xlor sıxşdırıb çıxara bilər. Onda cavabımız olacaq x və z, A variantı. 55. Burada dəmir H xlorla reaksiya girəndə ferim xlor 2 olur. Yəni 2 valentli E, duzu əmələ gəlir. Və brom isə xloru e, sıxışdırıb çıxara bilməz. Ona görə mən x-ı ferium xlor 2 e, belə deyə saya bilmərəm. Onda bəs x-ı nə sayım? X-ı sayacam H2. Onda belə çıxır ki, y ferium xlor 2-dir. İndi biz bildik ki, x H2-dir. H2 də brom 2 ilə H brom əmələ gətirir. Onda biz maddələrimizi tapdıq. XH2 Y ferium xlor 2 Z isə H brom. Cavab olacaq B variantı. 56-da da baxırıq ki, bu ferium xlori çalınır, ferium xlori çalınır. Ferium xlor 2 xlor 2 ilə reaksiyaya girmiş belə deyək. Giribəsində ferium xlori çalına bilər, amma fikir verin variantlarda ferium xlori 3 yoxdur Z-in yerinə. Ona görə ferium xlor 2-ni mən x qəbul edirəm, onda y-i H2 qəbul edirəm. Çünki reaksiya necədir? Ferium + H xlor alınır ferium xlor 2 + H2. Və H2 də xlor 2 ilə H xlor əmələ gətirir. İndi baxaq. X-imiz ferium xlor 2-dir, y-imiz H2-dir, z-imiz isə H xlordur. Cavab olacaq B variantı. 57. Burda alınır natrium flor Burda alınır natrium xlor, burda alınır natrium brom. İndi görək nə deyir. Hansı reaksiya məhsullarının həm ərintisinin, həm də məhlulun elektrolizindən halogen almaq olar? Bayaq da qeyd etmişdim ki, natrium florun yalnız ərintisindən florik almaq olar, halogen almaq olar. Amma qalan halogenlərin duzlarından, həm ərintisindən, həm də elektrolizindən, suda məhlulun elektrolizindən halogen almaq olarca olacaq y və z b variantı. 58. Burada da kalium xlor, kalium flor, kalium brom, burada da həm ərinti, həm elektroliz flordan başqa xlor, yəni x və z olacaq e variantı. 59. Burada alınacaq belə deyək, gümüş nitrat üstə gəl e, kalium x kalium y kalium z halojenləridir. Biz də bilirik ki, gümüş nitrat ilə e, kaliumun xlor duzu reaksiyaya girirsə, gümüş xlor 2 ağ rəngli olur. Ağ rəngli. Gümüş nitrat və bir də kalium nitrat alınır, bunu yazmadım. E, üstə gəl kalium bromdusa, onda olacaq gümüş bromid sarımtıl sarımtıl çöküntü, sarımtıl çöküntü. Amma gümüş nitrat, nitrat üstə gəl kalium yodu olanda gümüş yodid alınır. Bu isə sırf sarı çöküntüdür. Yəni belə deyək də aşağı getdikcə çöküntülərin rəngi tündləşir, tündləşir. Onda bu olacaq xlor sarımtıl olacaq, brom yod da olacaq sarı. Bizə nə deyir? x y z x y z halogenlərinin proton saylarının artma belə deyək artmasını deyirsə əvvəlcə xloru yazım y-dir sonra bromu yazım çünki artma istiqaməti budur z-dir z-dir sonra isə yodu yazım yod da x-dır deməli artma istiqaməti olacaq y z x y z x c variantı 60. Xlor 2 və N2-dən ibarət qaz qarışığının 100 millisini kalium yodid məhlulundan buraxdıqda 0.508 qram yod alınmışdır. Onda belə çıxır ki, kalium yod nə ilə reaksiya verir? Xlorla, N2-lə girmiş. Amma biz bilirik ki, xlor 2 və N2 ikisi bir yerdə 100 millitridir. Bunu yadıımıza saxlayırıq və alınır kalium xlor + jod2 və kalium yodid məhlumunu buraxdıqda bu qədər jod alınır 0.508 jod alınırsa onda tənasib quraq və tapaq xlor x millili ilə tapacağıq 127 jodsa 2 v 127-yə isə 22.4 litr burdan baxaq görək nə qədər xlor reaksiyayə girib x = 0,508 * 22,4 / 2 * 127. -yə. Burada litrlə olduğuna görə mən avtomatik millilitrə çevirmək üçün 1000-ə vururam və bu da elə 4,48 litr. Onda 4,44, üzr istəyirəm, 44,8 və 100-ün İçində 44.8 litr xlor ikidirsə, qalan da nə? 100 - 44.8 litr isə n2 olacaq. Bu da edir 55.2 A variantı. 61. Hansı ifadə səhvdir? Halogenlərin ümumi elektron formulu ns2 np5-dir. Düzdür, düzdür. Bu fluor olacaq 2s2 2p5 xlor olacaq 3s2 3p5 vəsəir 4s2 4p5 belə gedəcək. Bu düzgündür. Flor, xlor, brom və yod birləşmələrində 1 3 5 7 valentlik göstərir. Bunlar göstərir, amma flor yalnız 1 valentli göstərir. Ona görə B variantı səhvdir. Xlor, brom, yod sırasında elementlərin redüksiyaedici xassəsi güclənir. Bu düzgündür. Bizə səhvdir. Səhvdə tapdıq. Halogenlərin hidrogenli birləşmələri uçucu birləşmələrdir. Düzgündür. Flor birləşmələrdə xrom, brom, yodu sıxışdırıb çıxarır. Düzgündür. Məsələn yaza bilərik natrium ə, xlor + flor 2 alınır natrium flor + xlor 2. 62. Hansı ifadə səhvdir? H flor, H xlor, H brom, H yod zirasında suda məhluluna turşuluq xassəsi güclənir. Bu düzgündür. Çünki aşağı getdikcə turşuluq xassəsi güclənir. Normal vəziyyətdə halogen atomlarının xarici səviyyəsində bir ədəd qoşalaşmamış elektron cütü var, düzdür? NS2 NP5-dirsə bu cütdür. Bu isə P5-i yazsaq 1 2 3 4 5 olacaq. Yəni bir cütləşməmiş qoşalaşmamış elektron var. Bu da düzgündür. Hidrogen halogenidlərdə xlor, brom, yod atomu yalnız redüksiyəci ola bilər. Eh, hidrogen halogenidlərdə, ə, məsələn, H xlor mənfidir, düzdür, düzdür. Yalnız ə, minimum valentdə olduğuna görə yalnız redüksiya edicidir. Halogenlərin qələvi metallarla birləşmələri ion kristal qəfəsi, qəfəslibərk maddələrdir. Bu da düzgündür. Keçdik Y variantına. Oksigenli birləşmələrdə halogenlər yalnız müsbət oksidləşmə dərəcələri göstərir. Oksigenli birləşmələrdə halogenlər halogenlər florun ümumiyyətlə oksigenli oksigenli birləşməsi olmadığına görə bu səhv ifadədir. Cavab E variantı olacaq. 63-cü suala baxaq. Kalsium florid üstəgəl xlor. Xlor floru çıxarda bilmir. Bu reaksiyaya getməyəcək. Sonra kalsium xlor iki brom da xloru çıxarda bilmir, çünki biz demişdik ki, flor 2, xlor 2, brom 2, yod 2 istiqamətində e, deməli yuxarıdan aşağı getdikcə bir-birini sıxışdırıb çıxara bilirlər birləşmələrinin tərkibində, amma aşağıdakı yuxarıdakını sıxışdırıb çıxara bilmir. Yəni aşağı brom aşağıdadır, xloru sıxışdırıb çıxara bilməyəcək. Yod da bromu sıxışdırıb çıxara bilməyəcək, amma xlor yodu sıxışdırıb çıxaracaq. Yod isə xloru sıxşıtırıb çıxara bilməyəcək. Cavab olacaq yalnız 4 E variantı. 64-cü sualda da brom yodu çıxara bilər. Sonra burada deyir doğru deyil. Xlor da brom çıxara bilər. Yod xloru çıxara bilmir. Çünki yod xlordan aşağıdadır. Sonra xlor kalim OH-la temperaturda kalim xlor O3, kalim xlor da verir. Su da verir. Burada isə kalim xlor O3 E, Manqan dörd oksid katalizatorunun təsirindən oksigen və kalim xlor alınır. Cavab olacaq 3C variantı. 65. Hansı reaksiyadan alınan qaz halında maddə adi şəraitdə suda yaxşı həll olur? Əvvəlcə baxaq görək, hansı reaksiyada nə alınır. Burada dəm qazı alınır. Dəm qazı suda yaxşı həll olunmur. Burada kalim xlor və oksigen alınır. Bu da oksigen yaxşı suda həll olunmur. Burda alınır NH3 + HBr. HBr adi şəraitdə qaz halındadır və suda yaxşı həll olur. Cavab olacaq C variantı. NaOH burda alınır. Natrium alüminium O2 + H2 suda yaxşı həll olmur. Burda da alınır. Deməli biz bax bu reaksiyada belə eləyirik və hidrogeni gətiririk bura alınır CH4 + natrium 2CO3 və cavab olur D. 66-da da cavab olacaq A variantı, çünki burada NH3 və H2O alınır. H2O suda yaxşı həll olur və turşu xüsusiyyəti göstərir. Burada dəmqaz alınır. Bütün alınan qazlar suda həll olmayacaq. Bu bir variantlarda C, E, B, D-də Kalıum 2 manqan O4 + manqan 4 oksid O2 alınır. Burada natrium alüminium O2 + H2 alınır, həll olmur. Kalium xlor O2, burada da pis həll olacaq oksigen. 67-ci suala baxaq. Biz bilirik ki kalium kalium X üstə 1-i yazaq, gümüş NO3 alınacaq gümüş x, düzdürmü? Yəni burada alınacaq gümüş x, burada alınacaq gümüş y, burada da alınacaq gümüş z. Və mən də bilirəm ki, gümüş xlorla e, olacaq ağ rəngli. Gümüş bromla sarımtıl rəngli. Gümüş yodla sarı rəngli. Yəni get-gələ tündləşəcək. Onda sarı x-imiz yoxdur sarımtıl olacaq brom, yəni y bromdur. Ağdakı, yəni zimizcəki xlordur. İndi baxaq. X yoddur. Y bromdur. Z isə xlordur. Cavab olacaq C variantı. 68-ci suala baxaq. 1-ci reaksiyada alınacaq NH4X + gümüş nitrat alınacaq NH4 nitrat və gümüş x. Yəni e, e, belə deyək, o biri maddəni yazmıram. Gümüş x alınacaq burdan əsas, əsas maddəni yazıram. Burda gümüş y alınacaq, burda isə gümüş z alınacaq. E, və biz bilirik ki, ağ rəngli xlordur, sarımtıl bromdur, sarı isə yoddur. Onda yod e, sarımtıl brom, xlor A variantı. 69. Halogenlər üçün hansı ifadə doğrudur? Atomlarında cütləşməmiş elektron yoxdur. Əslində var. Yəzsək, məsələn, tutaq ki, floru götürək. Flor 9-cu elementdir. 2 7. 1s2 2s2 2p5. Və baxırıq ki, burada cütləşib. Burada da cütləşib. Burda isə 1 2 3 4 5. Fikir verin, qoşalaşmamış, yəni tək elektron var. Burda yazıb ki, yoxdur. Bu səhvdir. Nüvələrin yükü artdıqca hidrogenli birləşmələrin davamlılığı artır. Əksinə, nüvələrin yükü artdıqca hidrogenli birləşmələrinin davamlılığı azalır. Fikir versəsəz, rabitələrin uzunluğundan da görə bilərsiniz ki, rabitə nə qədər uzun olarsa, o qədər davamsız olar və davamlılığı artır yox, davamlılığı azalır. Bu da səhvdir. Qələvi metallarla duz əmələ gətirir, düzgündür. Məsələn, natrium xlor, natrium flor və s. Deməli, bizən doğru istəyir, cavab olacaq yalnız 3A variantı. 70-ci suala baxaq. Halogenlər üçün hansı ifadə doğrudur? Atomlarında cütləşməmiş elektron var. ns2, np5 yazsaq, p-ni açsaq görərək 1 2 3 4 5. Dörd dənə cütləşməmiş var. Düzgündür. Növlərin yükü artdıqca, deməli, artdıqca hidrogenli birləşmələrin davamlılığı azalır. Düzgündür. Fikir verin. Rabitənin uzunluğu artır və təvamlıq azalır. Hidrogenlə utsuzu birləşməmələ gətirirlər, bu da düzgündür. 71-ci sual. Hansı ifadələr xlor və yod üçün doğru deyil? Xlor və yod. Ola bilər ki, atom atom haqqında da fikir versinlər, molekul haqqında da. Natrium illər reaksiya daxil olurlar, kislə reaksiya daxil olur, düzgündür. Natrium + Cl2 alınır natrium xlor. Natrium + I2 alınır natrium yod. Kükürdlə reaksiya daxil olurlar. Yod kükürdlə reaksiya daxil olmur, ona görə bu səhvdir. Kalim bromdan bromu çıxışdırıb çıxarırlar. Xlor çıxışdırıb çıxarır, amma yod çıxışdırıb çıxara bilmir, çünki bromdan aşağıda yerləşir. Bu da səhvdir. Cavab olacaq doğru deyildir 2, 3 D variantı. 72-ci suala baxaq. Halogenlər elementlər reduksiya dizilik xassəsi Ə, artır ə, artırsa redüksiyecilik xassəsi onda flor 2, xlor 2, brom 2, yod 2 istiqamətindədir. Bax bu istiqamətdədir. İndi baxaq görək bu istiqamətdə nələr artır, nələr azalır. Elektron mənfilik. Əgər redüksiyecilik xassəsi artırsa, o deməkdir ki, metallıq artır. Onda qeyr-metallıq azalacaq. Qeyr-metallığın da yanında elektron mənfiliyi var. Onda o da azalacaq azalır. Onda azalır. Hidrogenlə birləşmələrinin turşuluq xassəsi artar, çünki biz bilirik ki, polarlıq azalır. Polarlıq azalır, fikir verin. Burun, bir də ki, H jod. Rabitənin uzunluğu artarsa, polarlıq azalır. Polarlıq azalanda hidrogeni qoparmaq, o hidrogen qopması artacaq. Hidrogen qopması artırsa, bu deməkdir ki, yaxşı turşudur. Yəni güclü turşudur, qüvvətli turşudur. Ona görə artacaq, artır E variantı. 73-ə baxaq. HX, HYH sırasında hidrogen halogenidlərinin polarlığı azalır. HX, HYH polarlığı azalırsa, bu o deməkdir ki, aşağı doğru gedir. Bax bu istiqamətdə, çünki bu istiqamətdə polarlığı azalır. Və ə, həmin sırada artan azalan hansı halda doğru göstərilmişdir? Aha. Hidrogen halogenid molekulunda davamlılığı. Davamlılıq azalacaq. Çünki polyarlıq azalırsa, davamlıq da azalır. Deməli bu bu, bu olacaq əm, azalır, azalana. Birinci azalan ona aid olacaq. Sonra Halogen ionlarının redüksiyədiciliyi artacaq. Çünki aşağı getdikcə, məsələn yaza bilərik H xlor, H brom, H yod. Yod daha redüksiyədici xassiyə malikdir. Ona görə halogen ionlarının redüksiyədiciliyi artacaq. Onda ikinci artan sıraya aid olacaq. B getdi, E də getdi. Keçdik. Bəsit maddə halında Halogenin oksidləşdiriciliyi basit maddə halında, məsələn, yodlu xlor 2, brom 2, yod 2 bu istiqamətdə oksidləşdiricilik azalır. Onda 3-cü azalana aid olacaq. Sonra 4-cü də artana. Halogen atomlarının radiusu aşağı getdikcə artır. Cavab olacaq C variantı. 74. HXHYH sətirəsində hidrogen halogenidlərinin turşuluğu artırsa Deməli, onda belə çıxışı aşağı doğru gedir. Çünki aşağı doğru gedəndə turşuluq artır, artır. H xlor, məsələn, H brom, H yodu yaza bilərik belə gözümüz görsün deyə. Artan və azalanı istəyirik. Halogenid ionunun redüksiya diziliyi aşağı getdikcə artır. Artır ilə buradan yazaq. Hidrogen halogenid molekulunda polarlılıq azalacaq. Çünki aşağı getdikcə rabitənin uzunluğu artır və davamlıq azalır mg-də polarlığı da azalacaq. Azalır. 3-cü. Bəsit maddə halında halogenin sıxlığı aşağı getdikcə halogenin sıxlığı artır xulur, Br, I istiqamətində artır. Halogen atomlarının radiusu artacaq. Artır. İndi baxaq. Azalır yalnız 2-dir. Azalır yalnız 2-dir. 1, 3, 4-də artacaq. A variantı. 75-ci suala baxaq. X, Y və Z molekullarının hidrogenli birləşmələrinin turşuluğun azalma sırası verilib. Onda ən çox aşağı ən aşağıdakı ən güclü turşudur. Onda H yod olacaq bu. H brom, bu da H xlor olacaq. İndi baxaq. Deməli, burada deyir ki, Y-nin yerinə mən yod yazıram, yod yazıram. Yod X nədir? Xloru çıxara bilməz. Bu səhvdir. Sonra X-in yerinə yazıram xlor 2 Z-nin yerinə brom yazıram, doğrudan da xlor bromu çıxara biləcək. Bu düzgündür. Z-in yerinə yazıram brom 2, Y-nin yerinə yazıram yod. Doğrudan da brom yodu çıxardacaq, çünki brom yottan yuxarıda yerləşir. Cavab olacaq 2 3 B variantı. 76-da da burada azalma sırası deyir belə turşuluq turşuluqlarının burada yenə H yod olacaq. H brom olacaq, sonra H xlor olacaq. E, y xlordur, xlor 2 Z-ni, yəni bromu sıxşdırıb çıxarır, düzgündür. Z-ə baxırıq, Z brom 2-dir, X-ı, yəni yodu sıxşdırıb çıxaracaq. X-imiz yoddur, yod heç bir halogeni sıxşdırıb çıxara bilmir, Y imisə xlordur. <laughs> Cavab olacaq 1, 2 B variantı. 77-ci suala baxaq. Hansı qrafik H xlor, H brom, H yod turşularının reduksiyəcilik qabiliyyətinin onların turşuluq xassəsindən asıllığını düzgün əks etdirmişdir. Aha. Deməli, reduksiyaçılıq qabiliyyəti H xulur, H brom, H yod istiqamətində artır. Reduksiyaçılıq qabiliyyəti və bu istiqamətdə elə turşuluq da artır. Ona görə artdıqca artacaq E variantı. 78. Hansı qrafik HClO3, HBrO3, HIO3 birləşmələrinin turşuluq xassələrinin onların molar kütləsindən asılılığı. Əvvəlcə qrafiki özümüz quraq. Burada baxın M yazıb. Onda ə, ən ə, böyük, belə deyək, ən MR böyük olan yoddur, düzdürmü? Burada yazacam HClO3, burada yazacam HBrO3, buradan yazacam HIO3. Və Mən bilirəm ki, turşuluq xassəsi oksigenli turşularda yuxarı getdikcə turşuluq xassə artır. Yuxarı oksigenlilərdə, amma oksigensizlərdə aşağı getdikcə artır. Onda xlorun o, turşuluq qabiliyyəti daha çoxdur. Bax bu xlordur. Sonra bromda ondan biraz azdır. E, Yodda isə e, ən azdır və baxırıq ki, qrafikimiz baxın belə olacaq. Cavab olacaq A variantı. 79. Bəsit maddədir. Maye isə bronddur. Qazdırsa xlordur, bərkdirsə ə, olacaq ə, yod. Və XYZ 7-ci qrupun əsas yarımqrup elementləri olduğunu bilərək, onların oksidləşdiricilik xassəsinin artması sırasını düzün. Bizə bilirik ki, yuxarıdan aşağıı oksidləşdiricilik azalır. Bizə artma deyir. Ona görə aşağıdan yuxarı götürəcək. Yəni birinci yodu götürəcək. Z2. Sonra bromu götürəcək, X2, sonra xloru götürəcək, Y2. Z2X2Y2 C variantı. 80. X2Y2Z2 xassələri və ya alınması üsulları. Yalnız duzların ərindisinin elektrolizindən alınır bu flordur. Flor2 həm oksidləşdirici, həm də redüksiyici xassə göstərir. Bu xlorikdə ola bilər, bromikdə ola bilər, yodikdə ola bilər. Mən birini yazdım. Adi şəraitdə bəlş haldadır. Onda bu yod2-dir. Onda y yod2 ola bilməz. Y-nin yerinə həm xlor yaza bilərik, həm brom yaza bilərik. Mən xlor yazdım. İndi baxaq. Halogenlərin oksidləşdiricilik xassəsinin artma sırası ilə mən də dedim ki, yuxarıdan aşağıdan yuxarı artır. Çünki yuxarıdan aşağı azalırdı, redoksiçiliyi artırdı deyə oksidləşdiriciliyi azalırdı. Ona görə yazıram burada 1-ci Z 2-dir, çünki ən aşağıda yoddur. Sonra xlor Y2, sonra isə X2. Yəni ən güclü oksidləşdirici flor 2-dir. Onda cavabımız olacaq D variantı. 81-də də müsbət oksidləşmə dərəcəsi göstərmir, flor 2-dir. Hər zaman mənfi və sıfır oksidləşmə dərəcəsi göstərir. Yəni birləşmələrdə mənfidir, amma belə bəsit sıfırdır. Həm oksidləşdirici, həm də redüksiyaedici ola bilər. Bu xlor da ola bilər, brom da ola bilər, yod da ola bilər, amma zedim yoddur deyə mən bunu xlor, brom da götürə bilərəm, heç bir fərqi yoxdur. İndi deyir ki 7-ci qrupun əsas yarımqrup elementləri olduğunu bilərək cədvələ əsasən onların oksidləşdiricilik xassəsinin artma sırası ilə yuxarıdan aşağıı azalırdı deyə aşağıdan yuxarı götürəcəyik biz. Z2, Y2 və X2. E variantı. 82. Burada N1 > N3 > N2. Əgər natrium OH-ın əgər belə deyək kütlələri bərabərdirsə onda az çox çox az olacaq. Yəni natriumoh nə qədər çox sərf olunubsa o qədər x belə deyək ayrı azdır. Yəni hx-imiz olacaq flor flor. Sonra sonra n3 böyükdür n1-dən kiçikdir amma n3 böyükdür. Onda belə çıxır ki NHZ-dir. HZ-imiz isə olacaq xlor. Sonra isə N2-dir. Ən kiçik, ən kiçiyimiz ən böyük olacaq. Yəni H N2-imiz, Y2-imiz olacaq brom. Bunu tapdıq. İndi keçdik. Radiusların artma sırası bu istiqamətdə artır. X < Z < Y-dən. C variantı. 83-cü suala baxaq. Burda biz azı çox-çox az dedik. Bunu sübut edə bilərik. H flor, H xlor, H bromdur. Baxırıq indi. Alınır reaksiya yazırıq. Alınır natrium flor + H2O. Burda da yazaq reaksiyaları hamısın. Alınır natrium xlor + H2O. Burda da alınır natrium və brom + H2O. İndi baxaq. Biz tapırıq e, e, natrium ohşların sərfini, amma bilmirik ki, hansı-hansıdır. M e, M-ə xdır e, 20-yə 1 moludur. X bərabərdir m/20. M-ə y-dir e, burada olacaq 36.5-ə 1 moludur. Y bərabərdir m/36.5. Fikir verin, M ayr böyüdü, amma e, natrium ohşun sərfi kiçildi. Sonra burada baxırıq. M Z-dir. 81-ə isə 1 moldur. Onda Z bərabərdir 80 n bölünsün 81. Fikir verin az oldu. İndi baxırıq. Ən böyük hansıdır? N3-dür. Deməli mən, məndə NaOH ən böyük hansı oldu? Bax bu oldu. Deməli N3 flor olacaq. H flor olacaq keçdik. Sonra n1-dir. Yəni 10-dan kiçik, n/20-dən kiçik, n/36.5-dir. Yəni olacaq n birim H xlor. Sonra isə bax ən böyüyüm, ən kiçiyim olacaq. Fikir verin. Olacaq n2 H brom. Belə baxırıq indi burada nə istəyir bizdən? Halogenlər atomların radiusunun artma sırasıyla düzülürük. Bizə bilirik ki, flor, xlor, e, flor xlor e, yazır. Hə flor xlor, brom istiqamətində atom radiusu artır. Florumuz nədir? Z. E, Xlorumuz nədir? X, bromumuz nədir? Y. Onda belə olacaq. Z < X < Y. E variantı. 84. Natrium Z üstünə X gələndə bu sıxışdırıb sıxarmaldı. Baxaq. Z Z-imiz əgər yod olarsa, ən yaxşısı variant yoddur. Yod olarsa, hamsa ola bilər əsində. İndi baxaq. Yod olarsa, ə, Z X-imiz brom ola bilər. Aha. Brom ola bilər. Hələ A variantı ilə başlayaq, sonra keçərik o bir variantlara, əgər uyğun gəlməzsə sonra burada alınır brom. Brom Y kimi xlor ola bilər. Xlor ola bilər və alınır natrium xlor. Natrium xloru xloru da ancaq flor çıxardacaq Timiz də flor ola bilər. Yəni cavab A variantı olacaq. 85. HX > HY > HZ sırasında hidrogen halogenlərinin polarlığı azalarsa, deməli bu istiqamətdə bax bu müqayisə polyarlığın müqayisəsidir. Biz də bilirik ki, fərdən aşağı getdikcə polyarlıq azalır. Onda hx, hy, hz istiqamətində polyarlıq azalacaq. Onda x'imiz olacaq, e, flor, xlor, brom yaza bilərik. Və deyir ki, artan halogenin atom radiusu bu istiqamətdə artır, artır bilirik ki, e, bəsit halda halogenin oksidləşdiriciliyi Oxidləşdiricili bəsit halda azalacaq, çünki yuxarı getdikcə artır. Azalır. Halogenin ionların redüksiivizliyi aşağı getdikcə artacaq, artır redüksiivizlik. Hidrogen halogenid molekullarının davamlılığı azalacaq, çünki aşağı getdikcə polarlıq azalır və davamlılıq da azalır. İndi baxırıq. Artan deyir, artan 1 3 olacaq. 1 3 azalanda 2 4 b variantı. 86-cı suala baxaq. 16,6 16 qram kalmiyodid olan məhlulda, kalmiyodid olan məhlulda yodu sıxhtırıb çıxarmaq üçün kalium yod, kalium xlor və yod 2 əmsallaşdıraq. və 16,6 16,6 neçə litr xlor x litr 2 vur kalmiyoda hesablasaq 166-ya 22.4 x bərabərdir 16 vur, 22 böl, vur, 16.6 x 22.4 / 2 x 166. Bununla bu 7 burada 10, bununla bu 7 11.2 1.12 C variantı. 87-ci suala baxaq. Kalium flor ərintisinin elektrolizindən alınmış qazı suda keçirərək 22.4 litr oksigen əmələ gəlmişdir. Ki, reaksiyamız olacaq. 1 bu ərintinin elektrolizi kalium florid alınacaq. 1 də bu suda keçiririk alınacaq H flor və O2. Bunu əmsallaşdırsaq bura 2 olacaq, bura 4 olacaq və bura da 2 olacaq və biz biz belə deyək qeyd edəcəyik 22.4 litr oksigen əmələ gəlib 22.4-ə biz flor tapacağıq x elə 22.4-ə 2 mol x bərabərdir 2 mol yazırıq 2 molu bunun üzərinə indi bizə nə istəyir nə istəyir elektroliz zamanı a nodda neçə litr qaz əmələ gəlmişdir və qaz elə 2 moldur 2 molda 2 mol e, deməli 22.4 litrə vuranda eləyəcək 44.8 A variantı. 88-də də, də kalium flor e, ərintinin elektrolizindən alınır kalium + flor2 və alınmış 44.8 litr qazı sudan buraxırlar. Alınmış 44.8 litr qazı e, deməli həmin flor2 ə buraxırlar alınır H flor və O2. Ha burada 2, bura 4, bura 2. Aha. 44.8-ə neçə litr oksigen x litr elə 44.8-ə də 22.4 x bərabərdir 22.4 litr edəcək D variantı. 89-a baxaq. Reaksiyaların sol və sağ tərəfləri arasındakı uyğunluğu müəyyən edin. Aha, kalium permanganat alınır parçalananda kalium bax üçüncüdir, üçüncüdir. Hə, üçüncü. Sonra burada alınacaq oksigen və H flor. Bax bu deyil. Bu deyil. Budur, dördüncü. <laughs> Sonra ə, xlor 2 kalimoh əgər adi şəraitdirsə kalimxlor o kalimxlor və h2o alınacaq, yəni 5-ci. getdi. Ə, burada isə alınacaq xlorun alınma reaksiyası manqan xlor 2, su və xlor bax 6-cı olacaq. Cavab olacaq E variantı. 90. Ə, burada da olacaq 3-cü Sonra burada olacaq H flor və oksigen dördüncü. Burada olacaq kalium temperatursa kalium xlor O3 olacaq ikinci. Burada da olacaq kalium xlor manqan xlor 2. Sonra H2O və xlor 2 altıncı. 3 4 2 6 A variantı. 91. Birinci qabda reaksiya gedir. Aha. Deməli birinci qabda X-ımız yuxarıda yerləşir, Z-imiz aşağıda yerləşir. İkinci qabda isə reaksiya getmir. Onda belə çıxır ki, X Y-ni sıxışdırıb çıxara bilmirsə, Y ondan da yuxarıda yerləşir. Yəni bizim ardıcılığımız belə olacaq. Və atom radiusunu müqayisə edəndə bu istiqamətdə artırdı, aşağıya getdiksə, onda Y < X < Z və ya xot Z > X > Y burda hansı variant olacaq? D variantı. 92-ci sualda da baxırıq. Deyir birinci qabda reaksiya getmir. Və reaksiya getmirsə, onda x z-i sıxşdırıb çıxara bilməyəcək. Onda z yuxarıda yerləşir. Z yuxarıda yerləşir, x aşağıda yerləşir. Amma x y-ni sıxşdırıb çıxaracaq. Onda x Y-dən yuxarıda yerləşir deyə Y-i aşağı qoyuram. Və sıranı bildik. İndi X, Y və Z halojenlərinin atom radiusunun müqayisədə aşağı getdikcə artacaq. Onda Y ən böyükdür, sonra X-dır, sonra isə Z-dir. Cavab olacaq D variantı. 93-cü sualda baxaq. Euler Venn diaqramında uyğun ifadələri müəyyən edin. Brom, yod. Nişastanın təyində istifadə olunur, yoddan istifadə olunur. Suda məhüllü ilə doymamış karbohidrogenləri təyin etmək olar, bromu təyin etmək olar. Biz keçmişik ki, bromlu suyu, bromlu suyu ilə təyin təyin reaksiyaları vardır üzvi kimiyada. 3-cü sublimasiyadan bərk maddə yoddur. Yoddur. 4-cü H2 ilə qarşılıqlı təsirdə olur. H2 ilə qarşılıqlı təsirdə hər ikisi olur. 4-ü ortaya yazacaq. Qırmızı qonur rəngli mayedir. Bu aid olacaq broma. Brom maye oldu zaman molekulyar quruluşudur. Hər ikisinə aid olacaq 6. Onda 2 5 4 6 1 3 E variantı. 94-cü suala baxaq. Kütlələr eynidir. Halogenid ionlarını çökdürmək üçün sərf olunan gümüş ionlarının mol. Burada da çox az, az çoxdur. Yəni əgər kütlə eynidirsə Elə metodla gedəcək. Və belə çıxır ki, n1 çoxdursa, onda ən ayrı ən az olandır. Yəni natrium flor. Sonra n3 olacaq natrium yod. Natrium xlor. n2 isə olacaq natrium brom. Əgər biz bunu belə götürürüksə, onda deməli bu xdır, bu y-dir, bu z-dir. Biz də bilirik ki, radiusu böyük olan ən aşağıda olandır. Yəni x flor, sonram z xlor aşağıya doğru yazıram. y isə bromdur. Aşağıya doğru getdikcə radius artır. Onda ən kiçiyi rx olacaq, sonram rz olacaq, sonra isə ry olacaq. Ə, cavab olacaq rx rz ry Rik, b variantı. 95-ci suala baxaq. 1-ci qabda reaksiya gedir. 2-ci qabda reaksiya getmir. Aha, baxaq yenə. Əgər 1-ci qabda reaksiya gedirsə, onda x yuxarıdadır, y z aşağıdadır. Və 2-ci qabda getmirsə, onda x y yuxarıdadır. X-dan yuxarıdadır y, çünki xy sıxdırıb çıxara bilmir bunu belə yazdıq. İndi atom radiusu arasında münasibət aşağı getdikcə atom radiusu artır. Onda Z ən böyükdür, sonra X-dir, sonra isə Y-dir. Cavab olacaq A variantı. 96-cı suala baxaq. Burada variantlara görə işləyək. X-ı götürək flor 2. Flor 2 Y-i, yəni yodu sıxışdırıb çıxarır. Aha. Alınır burada jod 2 alınır. Y2, Y2 e, heç birini sıxışdırıb çıxarmır. Fikir verin. İndi baxaq, bunlar düz gəldi. İndi baxaq xlora Z-də. Z, e, Z e, T-yə baxaq. T bromdur. Brom, e, brom e, həm Z-i sıxışdırıb çıxarır, həm X-ı sıxışdırıb HX-i sıxışdırıb çıxarır, həm də Y-i. Xeyr, T olacaq flor. Flor 2. İndi baxırıq. T florsa flor flor yazdım bura və indi floru yazdım. Və burada fikir verin, A variantı, sonra C variantı, bir də E variantı olmayacaq. Biz baxırıq B ilə D variantla işləyirik. Və T olacaq flor, X-ı götürürəm. X-i götürəm, burada brom yazıb, brom götürürəm. Bromu sıxışdırıb çıxardı və bromu sıxşdırıb çıxardı, brom qaldı burada. Onda y deyil xlorddur, səhvdir. Y-ni sıxşdırıb çıxara bilməyəcək. Onda biz bunu götürməliyik. X-imiz xlorddur, doğrudan da xlor sıxşdırıb çıxarır və xlorda bromu sıxşdırıb çıxarır. Xlor da xlorda yodu sıxşdırıb çıxarır. Yodu burada yod qalır. Sonra burada H-imiz doğrudan da yoddur, Z-imiz isə brom olacaq. Burun da doğurdan da yudu sıxışdırıb çıxara biləcək. Cavab D variantı. 97-ci suala baxaq. Burada flor sıxışdırıb çıxarır, düzgündür. Bu da düzgündür. Bu da düzgündür. Bu da düzgündür. Amma burada xrom H xlorla 2 e, valentli duz əmələ gətirir. Amma xrom xlor 2 ilə olsaydı, hə, 3 valentli duz əmələ gətirərdi. Cavab olacaq 5. 98-ci suala baxaq. Burda flor xloru sıxışdırıb çıxarır. Bu düzgündür. <coughs> Sonram xlor natrium OH ilə reaksiya girəndə natrium xlor natrium xlor o və su əmələ gəlir. Bu da düzgündür. Burda da elektroliz düzgündür. Amma burada 4-də də düzgündür. 5-incidə isə ə, ferium xlor 2 olmalı idi. Əgər ferium, yəni dəmir xlor 2-nə reaksiya girirsə, onda ferium xlor 3 alınabilərdi. Cavab olacaq 5-inci D variantı. 99-a baxaq. X, Y, Z və T ionları 7-ci A yarımqrupunda yerləşir. Aha. İonlaşma enerjisi ən böyük olan X-dır. X-i yazıram lap yuxarıda. Yəni ondan yuxarıda olan yoxdur, çünki ionlaşma enerjisi ən böyük olan X-dır. Yəni flordur belə deyək. Y-nin elektron mənfiliyi Z və T-dən azdır. Onda Y, Y ən aşağıdadır. Z və T ən yuxarıdadır, çünki elektron mənfiliyi aş aşağı getdikcə azalır. İndi Z ilə T-nin yerini müəyyən edəyək. H Z-in, H Z-in bax bu Z-dən əmələ gələn hidrogenlə reaksiya girib əmələ gələn polyarlığı T-dən daha çoxdur. Onda polyarlıq çoxsa Z yuxarıdadır T-dən, çünki polyarlıq yuxarı getdikcə artır. Onda Z yuxarıda olacaq, T aşağıda olacaq. Bunların yerlərini də müəyyən etdik. İndi görək nə deyir. Buna görə elementlərin yuxarıdan aşağı doğru sıralanması hansı halda doğru verilmişdir? Bax belə x z t y x z t y d variantı 100-cü suala baxaq x y z və t elementlərinin 7-ci A yarım qrupunda yerləşir. Aha, ionlaşma enerjisi ən böyük olan Xdır yuxarıdadır. Y-nin elektromənfiliyi Z və T-dən azdır. Onda belə çıxır ki, ən aşağıda Y-dir. Z ilə T-ni də müəyyən edək. HT-nin polarlığı HS-nin polarlığından azdır. Deməli HT aşağıda yerləşir, yəni T aşağıda yerləşir. Z isə yuxarıda yerləşir. Çünki bunların əmələ gətirdiyi hidrogenli birləşmələrdə yuxarıya getdikcə polarlıq artır, aşağıya getdikcə isə azalır. Ə indi baxaq, burada deyir ki, yuxarıdan aşağı doğru sıralama X, Z, X, Z, T, Y, C variantı. 101-ci suala baxaq. Burada da ionlaşma enerjisi ən az Z-dir. Onda Z aşağıdadır, ən aşağıda yerləşir. Y-nin elektron mənfiliyi X-dan az, T-dən isə böyükdür. Y-nin elektron mənfiliyi X-dan azdır, yəni X-dan aşağıdır. X-dan aşağıdır, yəni azdır. T-dən isə e, T-dən isə böyükdür. Onda T ondan da aşağıdır. Çünki y-nin elektron mənfiliyi T-dən böyükdür. Onda T-nin üstündə yerləşir deməkdir. Bunları biraz belə deyək. Yuxarı qaldıraq. Aha. E, bunu bildik. Htnin T'nin polyarlığı H, Z'den daha çoktur. Doğrudan da H, Z'den polyarlığı, polyarlığı H, Z'den polyarlığı H, T'nin polyarlığı H, daha çoktur. Bakın T yukarıda yerleşir. Bu da düzgündür. Yani düz sıralamışıq. Yukarıdan aşağı doğru Yukarıdan aşağı doğru X X Y, T, Z, D variantı. 102 102'ye baxaq. Burada fikir verin. T flordur. E X xlordur, çünki flor xloru sıxşdırıb çıxarır və X xlor 2 Z, yəni bromu sıxşdırıb çıxarır. Z də bromda bilirik ki, yodu sıxşdırıb çıxarır. Yəni Y-imiz yoddur. Y-imiz yoddur. Z-imiz bromdur. Bromdur. E, t flordur, X də xlordur. Cavab olacaq E variantı. 103-cü sualda da və baxırıq ki yenə də T flordur, flor2-dir. Sonra bu Y xlordur, xlor2, bu bromdur. Bu brom2, bu isə yoddur. Yəni Z-imiz yoddur. Z-imiz yoddur, başqa yod yoxdur. X-ımız bromdur, Y-imiz xlordur, T-imiz flordur, B variantı. 104-cü suala baxaq. 104-cü suala baxaq. Burda fikir verin nisbət atomun kütləsi. Biz bilirik ki, aşağı getdikcə nisbət atomun kütləsi artır, ayır artır, amma iyonlaşma enerjisi azalır. Onda belə çıxır ki, biri-birindən böyük olanda onun iyonlaşma enerjisi o brin iyonlaşma enerjisindən kiçik olur. Yəni biri artırsa biri azalırsa. Onda əgər ayır x böyükdür. A ir y-dən onda belə çıxır ki, x aşağıdadır, y yuxarıdadır. y-nin e, ionlaşma enerjisi e2-dir. Bu da e1-dir. Onda belə çıxır ki, e2 böyükdür e1-dən. e1-dən x böyükdür e, y-dən isə onda və ya xod e1 kiçikdir e2-dən. Cavab olacaq A variantı. 105-də də, də ə, burada aşağı getdikcə ayır, artır, artır, ə, radius da artır iş orasındadır. Onda ə, x böyükdürsə y-dən elə r1 də böyükdür r2-dən olacaq. Və ya x kiçikdirsə, fikirlərin ayır x böyükdürsə, ayır y-dən elə rx da böyükdür ry-dən. Amma desək ki, a rx kiçikdir a ry-dən, onda rx kiçikdir ry-dən. Yəni ki, çünki artdıqca artır, yəni düz mütənasibdə bunlar bir-birlərinə. Onda belə çıxır ki, yəni kiçikdir, kiçikdir, böyükdür, böyükdür götürəcək. Cavab olacaq E variantı. 106-cı suala baxaq. Burada bayaq dediyimiz kimi kütlələr bərabərdirsə, Onda qələvi metalların böyük, deyil, nə qədər sərf çox sərf olunursa, o qədər ayrı kiçikdir. Onda n3 ən böyükdür, z onda olacaq litium. Qələvi metallardan söhbət gedir. N2 olacaq natrium, buda olacaq kalium. İndi metalın atom radiusunu deyir. Deməli ən böyükü atom radiusu olan olur aşağıdakı. Gəlin yuxarıdan aşağı yazaq. Yəni litium nədir? Zdir. Natrium ydir. Bu da xdır. Onda belə çıxır ki, deməli r bu litium r3-dür. r3-dür. Natrium r2-dir. Bu da r1-dir. Kalium da r1-dir. r1, r1 > r2-dən, o da > r3-dən. Yəni cavab olacaq D variantı. 107-ci suala baxaq. Burada da yenə eyni ilə kütlələr bərabərdirsə, onda ən böyük olan ən kiçiyi olacaq. Yəni n1 > onda bu olacaq litium. n3 olacaq natrium, sonra olacaq kalium. Bunu bildik. Və ən aşağıda, deməli litium, natrium, kaliumdur. r1 deməli r1 olacaq bu, r2 olacaq o r3 də olacaq bu. Və arasındakı münasibəti müəyyən edin. r2 > r3 > r1-dən. r2 > 3 D variantı. 108-ci suala baxaq. Deməli, burada y-nin ionunun, y ionunun -ionun elektronların sayı neon atomunun elektronların sayından 8 vahid çox olduğunu deyir və Biz bilirik ki, neon e, proton və elektronların sayı 10dur, təsirsiz qazdır e, və 10dursa, 8 vahid çoxdursa, deməli 10 üstdə 8 = 18-dir. 18 yəni A 18-dir. Onda y ionu elektronların sayı 18-dirsə, protonların sayı 17-dir. Deməli bu xlordur. Xlor mənfiyə onudur. Sonra bu 10-dur. <laughs> yəni x Elektronların sayı 10dursa, 9-cu elementdir. Bu flordur. Sonra qaldı burada bu 36-dır. Yəni Z mənfi elektronların sayı 36-dır. 35-inci element deməkdir. Bu da olur brom. Brom mənfi. İndi burada deyir ki, elektronuz prosesində ionların A nöqtə oksidləşmə ardıcıllığını biz bilirik ki e, sən yenə buraları xlorladın. Baxın, bax burada e, belə deyək, bu istiqamətdə e, oksidləşmə daha yaxşı gedəcək. Bax bu A nöqtədə ən yaxşı kükürd oksidləşəcəy, redüksiyası xüsusədir. Yod, sonra burum, sonra xlor. Onda belə çıxır ki oksidləşmə ardıcıllığının müəyyənidir. Ən birinci yod. Ən birinci yod burada yoxdur. Sonra brom, sonra brom. Ə, brom olacaq. Elektroprosesində brom Z mənfi, sonra xlor olacaq, xlor mənfi, sonra isə X olacaq, ə, xlor mənfi, Y mənfidir y mənfi sonra isə x mənfi olacaq. E, cavab olacaq z z y x b variantı. 109-da da burada x olacaq xlor. y olacaq flor, z də olacaq yod. Çünki yod su ilə reaksiya getmir. E, burada radiusların artma aşağı getdikcə radius artır. Onda ən çox radius olacaq e, yodda sonra xlorda, sonra isə florda. Z X Y E variantı. 110-cu sualda da kütlələri yenə bərabərdir. Natrium OH sərf olunan natrium OH-ların ən böyük N1-dirsə, onda ayrı ən kiçikdir, flor olacaq. Sonra N2-dir, flordan böyük olan xlor olacaq, N2 xlor. Sonra isə N3-dür, Z brom olacaq ən kiçik, ən böyük olacaq. İndi deyir, oksidləşdiricilik xassəsi, halogenlərin oksidləşdiricilik xassəsi. Biz də bilirik ki, x e, deməli 1-ci flor 2-dir, ən yaxşı oksidləşdirici. Sonra xlor 2-dir, sonra brom 2-dir. Bunu bilirik və x-larla yazaq. X2, xlor y2, brom z2. Z2 və xassələri ən böyük x2 olacaq, sonra y2 olacaq, sonra isə z2 olacaq. Deməli z2 cavab a variantı. 111. Bəsit maddələrin bir-bəşə qarşılıqlı təsirindən alınmır. Bax bu kükürd yodla reaksiya girmir. Bir də fosfor hidrogenlə reaksiya girmir. Cavab olacaq 13. Üzüm çəbəsit maddələrin birbaşa qarşılıqlı təsirindən alınmır. Xlor oksigenlə reaksiya verir, e, sonra silisium florla girir, alüminium hidrogenlə girmir, 13 olacaq. 113. Hansa halogenlərin onların duzlarının da məhlulun elektrolizindən almaq olar? E, xloru almaq olar, e, sonra bromu almaq olar, yodu da almaq olar, amma floru almaq olmur çünki flor və oksigenli turşularda suda məhlul elektrolizindən oksigen ayrılır. Amma sən yenə buraları xlorladın. Bax bunlar varsa, onda nə alınır? Özləri özləri alınır. Yəni ya kükürd alınır, ya jod2, ya brom2, ya da xlor2. 114 hansı halogenin onun duzlarının suda məhlul elektrolizlə alınmaq olmaz? 4-ü almaq olmaz, yalnız 4. 115 bəsit maddələrin birbaşa qarşılıqlı təsirindən alınır, ikinci alınır. Silisium üstəgəl fluor 2 alınır, silisium fluor 4. Bir də şürç üstəgəl fluor 2 alınır, S fluor 6. 1 2 4 olacaq. 116 alınmır, deyir 1 olacaq, bir də 3 olacaq. 17-ci suala baxaq. Burada kalium florun suda məhlulun elektrolizindən flor ayrıla bilməz, çünki biz dedik ki, suda məhlulun elektrolizindən anodda əgər oksigenli turşu və flordursa, onda hidrogen ayrılacaq. Deməli, birinci səhvdir. Keçdik ikinciyə. Florun üstünə natrium xlor gələndə flor xloru sıxışdırıb çıxarır. Bu düzgündür. Burdan HCl alınır. Bu da düzgündür gümüş duru turşularla ümumiyyətlə yadınıza saxlayın H2SO4 ilə HNO3-ün durusu qatısı fərqli olur. Amma qalan bütün duru turşuların durusu qatısı eyni olduğuna görə, yəni bütün turşuların qatısı da duru effekti verir. Ona görə gümüş duru turşularla reaksiya girmədiyinə görə HCl-nə reaksiya girmir. Bu səhvdir. Burada isə gümüş OH ilə çöküntü verdiyinə görə duz əsas reaksiya daxil olur. Ona görə alınır gümüş OH. E, yəni bu gedəcək. E, hansı mümkündür? 2, 3 və 5. 118-ci suala baxaq. E, flor, xlor, brom, iyod. Hansı ifadələr doğrudur? Maksimum oksidləşmə dərəcəsi +7-yə bərabərdir. Flor maksimum 0, minimum isə -1 göstərir. Bu səhvdir. Xlor soyuq kalimoh məhlulunda keçiridikdə javel suyu adlanan məhlul alınır, bu düzgündür. Brom qırmızı qonur rəngli, buxar zehərli olan mayedir, bu da düzgündür. Yod yalnız duzların ərintidə elektrolizindən alınır, bu isə səhvdir, çünki həm ərintidən, həm də suda məhlul elektrolizindən almaq olar. Cavab olacaq 2 3. 119-cu suala baxaq. Burda H flor silisium oksidinə silisiumla reaksiya girir. Silisium flordur və H2O alınır. Bu gedəcək. Bu getmir. Turşu turşu oksidinlə reaksiya getmir. Bir dənə silisium 4 oksidlə reaksiya gedir. Sonra burda isə divə duru turşularla reaksiya girmir, amma Na trum oksidlə reaksiya girəcək, alınacaq natriun flor üstəgəl H2O. Hansı getmirdir? 2, 3 reaksiya getməyəcək. 120-ci sualda getmirdir bu bu reaksiyalar getməyəcək, amma 1, 3 gedəcək. Cavab olacaq 2 və 4. 121 hansı birləşmələrin burunla reaksiya əvəz etmə reaksiyasıdır? Yazaq fenolun C6H5OH + Br2 burada alınacaq. Burada alınacaq. E, deməli 2 4 6 tribromfenol, yəni ki əvəz etmə reaksiyası olacaq və HBr çıxacaq 3 mol. Deməli bu əvəz etmədir. Əvəz etmə. Keçdik ikinci anilinində də əvəz etmə olacaq. Çünki 2 4 6 tribrom anilin olacaq. Divinildə birləşmədi, etində də birləşmədi. Divinildə CH2CH CH CH3Ki. CH2. Əgər deməli belə deyək, 40 dərəcədən aşağı olarsa, onda bir rabitə qırılacaq, alınacaq CH üstünə brom 2 gələndə CH2CH CH, CH brom CH2 brom və bir dənə də brom gələndə artıq o biri rabitə qırılacaq. Amma 40 dərəcədən yuxarı olanda, daha dırsız 0 dərəcədən Ə, aşağı olanda 0 dərəcədən aşağı olanda temperatur, amma 40 dərəcədən yuxarı olanda isə onda iki rabitə ikisi də qırılacaq, iki qat rabitə ortaya gələcək. Etmde isə CH2CH2 CH2, üstə gəl brom2 burada da bir rabitə qırılacaq, bir rabitə CH2brom CH2brom alınacaq. Yəni bu da birləşmədir, bu da birləşmədir. Bizə deyir ki, əvəz etmə reaksiyası 1 2 cavab 1 2 122-ci suala baxaq. Deməli, burada x, x-i flor x-i sıxşdırıb çıxarır. Sonra x isə bromu sıxşdırıb çıxarır. Bizə biliriki, bromu yod çıxışdırıb çıxarmır, onda flor da deyil, onda bu olacaq xlor 2. Bu da xlor olacaq. Və H brom burada olacaq H xlor. İndi x2 halogeni, bildik ki, xlor 2-dir. Qara bənövşəyi rəngli, bərk maddədir, səftdir. Zəhərli qazdır, düzgündür. Xlordur, düzgündür. Yalnız oksidləşdiricidir, səftdir. Hə, həm oksidləşdirici, həm də redüksiyici ola bilər. Cavab 2 və 3. 123-də də baxırıq ki, X flor X-ı sıxşdırıb çıxartır, X bromu sıxşdırıb çıxartır. Onda bu xlor ikidir. Xlor ikidir və ə, xlor 2-dirsə, bu da H xlordur. Elə xlor 2-dən söhbət gedir. Nə doğrudur? Qırmızı rəngli mayedir, səfdir, sarımtıl rəngli qazdır, düzgündür, sarımtıl yaşıl rəngli, yalnız oksidləşdiricidir, səftir, xlordur, düzdür. Cavab 2 4 olacaq. 124-cü suala baxaq. Burada deyir ki, X natı şəraitdə maye halda olduğunu bilərək, yəni bromdur. Bromu xlor sıxışdırıb çıxarır natrium xlor alınır, xloru da e, flor sıxışdırıb çıxarır. Burda natrium florid alınır. İndi deyir ki, Z Z-imiz nədir? Flor. Alınır H flor O2. Bu düzgündür. Y-kimiz xlor 2-dir. Xlor 2 üstünə O2 gələndə xlor 27 alınmır, çünki halogenlər oksigen və azotla reaksiya daxil olmur. Yəni bütün halogenlər sonra burada xlor 2dir. Xlor 2 dəmirlə e, ferim xlor 3 alınır düzgündür. E, Z e, burada Z nədir? Fluor 2dir. Fluor 2 natrium oh ilə e, ümumiylə fluorun oksigenli birləşməsi olmur bu reaksiya səhvdir. Cavab olacaq 1. 125-ci suala baxaq. E, burada x bromdur. Burada da fikir verin brom 2 çıxır və yodu sıxşdırıb çıxarır. Onda qırmızı qonur rəngli mayedir, düzdür, bu səftdir, bu da səftdir. Sonra HX və gümüş nitrat məhlulları arasında reaksiyadan alınır. Yazaq HBr + gümüş NO3 alınır gümüş brom və HNO3. Və biz bilirik ki H yümüş brom sarımtıl rənglidir. Ağ rəngli çökəndir, sərtdir, sarımtıldır, düzdür. Cavab olacaq 2 və 5. 126-cı suala baxaq. X, Y, Z və T halogenlərindən X-in radiusu Y-dən kiçikdir. Y e, deməli X-in radiusu Y-dən kiçikdirsə Y aşağıdadır, X yuxarıdadır. Çünki aşağı getdikcə radius artır. Z-dən isə böyükdür. Z-dən isə böyükdür. Onda Z yuxarıdadır. T ən asan elektron alır. Onda bu da lap yuxarıdadır çünki flordur. T ən asan elektron alırsa güclü oksidləşdiricidir. Və baxırıq. T2 T2 flor2 flor2 X nədir? Deməli flor2 Cl2, Br2, I2. Bu isə Br2-dir. Brom Bromdur. <laughs> Bromdur və düz sıxışdırıb çıxarır. Bu düzgündür. Sonra keçdik. Y nədir? I2, I2, floru sıxışdırıb çıxarmır, səfdir. Z olacaq xlor 2, xlor 2, Y iod sıxışdırıb çıxarır. Düzgündür. X Br2, Z xlorkin sıxışdırıb çıxarmır, səfdir. Ə, sonra ZnCl2 X ə, bromu sıxşdırıb çıxarır, düzgündür. XBr2 Y yodu sıxşdırıb çıxarır, düzgündür. Ə, cavab olacaq 1 3 5 6. 127-ci suala baxaq. X-in radiusu Y-dən kiçikdir. X X yəni yuxarıdadır, Y aşağıdadır. T-dən böyükdür, T ondan yuxarıdadır. Z ən asan elektron verir. Z ən asan elektron verirsə, onda lap aşağıdadır. Çünki redüksiyə qabiliyyətlidir ki, asan elektron verir. Ən asan elektron alır deseyidə onu yuxarıda qaldıracağıq. Onda deməli flor, xlor, brom, yoddur. Bunlar və flor 2, baxaq, X xlor 2-dir. Xlor 2 Y brom 2-ni sıxışdırıb çıxarır, düzdür. Bromu. E Z jod 2-dir. Jod 2 heç birini sıxışdırıb çıxarmır, səhvdir. T flor 2-dir. X xloru sıxışdırıb çıxarır, düzgündür. Y brom 2-dir. Z-ni, yəni yodu sıxışdırıb çıxarır, düzgündür. Z heç birini sıxışdırıb çıxarmır, səhvdir. XCl2, Zn iodu sıxışdırıb çıxarır, düzgündür. 1, 3, 4, 6 olacaq. 128-ci sualda reaksiyanı yazaq. Kalium yod + Cl2 alınacaq kalium və xlor + iod2. Əmsallaşdıraq ə, və burada ə, edəcək, ə, burada biz millilitrlən hesablamalıyıq. 2.54-də x'dir. 2 vur 2 vur 127-yə isə 22.4. Biz burada litrlə tapacağıq bunu. Burada x = 0.224 eləyəcək. Onu da 1000-ə vuranda 224 ml edəcək və 500 ümumdü. Ondan da 224 çıxanda 276 edir. İndi biz 276-nın həcm payinta boru 276 böl 500 vur 100. Cavab eləyir 55.2. 129-da da, da x2-ni verib və burada reaksiyalar verib. Deməli, flor, flor kükürdünlə reaksiya girir. Elə bu flordur. Sonra heç biri x oksigendən reaksiya girmir. Bu ümumiyyətlə yoxdur kükürt xlorla buxlurdur, xlor 2-dir. Sonra karbon, karbon x ilə reaksiya girir. Bu da flordur, flordur. Çünki fluor həm kükürtlə, həm karbonla reaksiya girir. Burada isə reaksiya girmir kükürtlə. Bu da olacaq yod. 130 Doymamış karbohidrogenlərin təyini bu bromdur. Bromlu su ilə təyin birə a düşür. İçməli suu dezinfeksiya etmək üçün xlorddan istifadə edirlər. Ağardıcı əhəngin alınması bu da xlorddur. Yaraların dezinfeksiyası yottan istifadə edirlər. Qibrit istehsalında burada da kükürtdən istifadə edirlər. Burada heç birinə aid deyil.